Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov Birləşmiş Ərəb Əmirliklərinə rəsmi səfəri çərçivəsində BN-in Xarici İşlər Naziri Abdullah bin Zayed Al Nəhyan ilə görüşüb. Bu barədə RTV Azərbaycan Xarici İşlər Nazirliyinə məlumat verilib. Görüş zamanı Azərbaycan və BE arasında ikitərəfli və çoxtərəfli əməkdaşlıq gündəliyi, habelə bölgədə mövcud vəziyyət müzakirə olunub. İki ölkə arasında siyasi, iqtisadi, ticarət, enerji təhlükəsizliyi, investisiyalar, təhsil, mədəniyyət və digər sahələr üzrə mövcud əməkdaşlıq gündəliyinin inkişafının məmnunluq doğurduğu qeyd olunub. Enerji təhlükəsizliyi, xüsusilə bərpa olunan enerji istehsalı sahəsində iki ölkənin qarşılıqlı faydalı birgə fəaliyyəti, o cümlədən cari ilin 26 oktyabr tarixində Qaradağ Günəş Elektrik Stansiyasının açılış mərasiminin keçirilməsinin, bu istiqamətdə BN-in Mastar şirkəti ilə reallaşdırılması nəzərdə tutulan layihələr üçün uğurlu başlanğıc olacağına dair inam ifadə edilib. BE tərəfi işğaldan azad olunmuş ərazilərdə aparılan yenidən qurma işləri çərçivəsində Qarabağ və Şərqi Zəngəzur iqtisadi regionlarında mümkün investisiya imkanlarından yararlanmağa dəvət edilib. Görüş zamanı həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb.